Salam əzizlər, gördüyünüz kimi Şəmkir rayonu Çınarlı qəsəbəsində VAZ 2106 satılır. Maşın ili neçədir Mohamed dayı? 1986. Karofka 5'dir, hə? Karofka 5'dir. Karofka 5'dir. Karofka 5'dir, Karofka. Maşın Karofkası. Sürətlisi. 4'dir, hə? Maşın motor neçədir və mühərik? 06. Bütün sənədlər qarasında da mısın? Hə. Hə, laf yaxşı. Qiymət neçədir, Mohamed dayı, qiyməti? Qutaran qiymətdir, 4,5. Hə, 4500 lira qutaran qiymət. Hə, laf yaxşı. Bel yox, 2700. Hə, 2500 manat. 2500 manat. Yəqin ki, endirim olar da kimsə tez alsa. Yox. Son qiymət deyil. Son qiymət. Hə. Hə, onda əlaqə nömrəsini deyirsiniz, əlaqə nömrəsini bilirsiniz, öz nömrəyiniz, telefon nömrəyiniz. Deməli, əlaqə nömrəsi 051-406-801-68. Çox gözəl. Maşına baxmaq üçün Şəmkir rayonu Çınarlı qəsəbəsinə gələ bilərsiniz. Sağ olun.